İndi bir əsrdən çox yaşı olan, bəlkə də 500 ildən də çox tarixi olan kitablardan danışacağıq. Söhbət bu qədim tarix qoxulu, doğrudan da sözün əsl mənasında kitablardan gedir. Maraqlıdır, görəsən bu kitabların bərpa prosesi necə gedir? Ha, bu doğrudan da mənə elə gəlir ki, xüsusi izlənilməli olan bir prosesdir. Azərbaycan Milli Elmlər Akademiyasının Əlyazmalar İnstitutunda xüsusi bir laboratoriya var ki, sözü gedən kitabların, hansılar ki əsrlərlə yaşı var, onun qorunub saxlanması və bərpası üzrə işləri davam etdirir. Orada 500 il yaşı olan kitab da var, 300 il, 200 il, 100 il də var. Adama elə gələ bilər ki, indi 500 il yaşı olan kitab daha keyfiyyətsiz ola bilər, amma heç elə deyil. Bəzən onun saxlanma şəraiti və yaxud kitabın vərəqlərinin keyfiyyətindən asılı olaraq bu dəyişə bilər. Gəlin baxaq bu prosesə. Hazırda bəzi kitabxana fondlarında müxtəlif tarixi dövrlərə aid qiymətli ədəbiyyat nümunələri saxlanılır. Belə sənədlərin mühafizəsi və bərpası müasir kitabxanaşınaslığın aktual problemlərindən biridir. Hazırda ölkəmizdə tarixi kitabların bərpası ilə Azərbaycan Milli Elmlər Akademiyasının Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutu nəzdində gigiyena və bərpa laboratoriyası məşğul olur. Kitablar üzərində aparılan bərpa işi kitabın xüsusiyyətinə görə dəyişir. Elə kitablar var ki, onların bərpası olduqca mürəkkəb prosesdir. Bu proses bəzən 5-6 ay, bəzən birlə kimi uzana bilir. İşlədiyimiz kitabların da əksəriyyəti demək olar ki, əlyazmalardır. Əlyazmalar da burada 16-cı əsr, 12-ci əsrin, 19-20-ci əsrin əlyazmaları var. Əlyazmalar çoxdur. 70 minə qədər, 72 minə qədər əlyazma var bizdə. Mən istədiyim ki, əlyazmalar hərdən bir belə gün də olur ki, heç onu əlimizə də götürə bilmirik. Ona görə onları gərək əvvəl biz təmizləyək, sonra görürsün ki, spirtlə silirik. Sonra uzun başlayırıq işləməyə. Bu əlyazmalardır mən istədiyim ki, hərdən bir yaxşı çıxır görürsən ki, hərdən bir belə gün də olur ki, vərəqlər yapışır bir-birinə, açmaq da onu olmur. Qədim əlyazmaların bərpası prosesində ilkin mərhələlərdən biri bioloji baxışdır. Burada əlyazmaların hansı xəstəliklərə məruz qaldığı öyrənilir. Bioloji parçalanma kitablarda müxtəlif olur. Cücülər tərəfindən də, eləcə də mikroorqanizmlər tərəfindən olur. Mikroorqanizmlər tərəfindən olunan parçalanmalar göbələklər və bakteriyalar tərəfindən baş verir. Daha çox biz kif göbələyini müşahidə edirik. Mən əsasən mikroskopda tədqiqatlar aparan vərəqlər üstündə və bizim əlyazmalardan çıxan müxtəlif tullantılar deyə də hissələri onları araşdırıram ki, daha çox nələr çürüntüləri baş verir, vərəqlərdə çürüntüləri nələr törədir. Kitabları bərpa edən şəxsdən ilk növbədə səbir və dözüm tələb olunur. Təbii ki, məsuliyyət də öz yerində. Elə əlyazma var ki, 500 il bundan əvvəl yaranmışdı, yəni 500 yaşı var. Elə əlyazma var ki, 20-ci əsr əvvələndə yaradılıb. 500 il bundan əvvəl yaradılan əlyazma tərtib edir. Bəzən 20-ci əsr əlyazmasından daha yaxşı qalır. Bundan başqa, məsələn, tarix boyu cırılmış, necə deyirlər, vərəqləri oxunmaz vəziyyət düşmüş əlyazmalar da var ki, bunların bərpası ilə məşğul olur. Məsələn, buna görə də xaricdən bəzi preparatlar, bəzi necə deyirlər, vasitələr əldə etməyə çalışırıq. İnstitutdan verilən məlumata görə bu əlyazmalar daha sonra rəqəmsallaşdırılacaq. Gülnar İlqarqızı, Elxan Noruzov, Tele Səhər.